Ermənistan ordusunun Dağlıq Qarabağ münaqişəsində vəziyyəti ağırlaşdıqca ölkədə siyasi çəkişmələr kəskinləşir. Erməni kütləvi informasiya vasitələrinin məlumatına görə hazırki hökumətlə Qarabağ klanı arasında münasibətlər daha da pisləşib. Qeyd olunur ki, bu günlərdə Laçın rayonunda Müdafiə Naziri David Panayanla General Vitali Balasanyan arasında ciddi münaqişə yaranıb. Nazirin qərargahına gələn Balasanyan onu Qarabağda ağır məğlubiyyətə görə ittiham edib. Bundan başqa general nazirdən istifa verməyi tələb edib. Həmçinin o, David Tanayandan Nikol Paşinyana müraciət edərək onun özünün müdafiə naziri təyin etməsi barədə fərman imzalamağı tələb edib. Bəzi məlumatlara görə tərəflər arasında əlbəyaxa dava düşüb. Tanayan generalı həbs etdirməklə hədələyib. Qeyd olunur ki, həmin gün Balasanyan Ermənistanın sabiq prezidenti Robert Koçaryanla da görüşüb. Onlar arasında Qarabağın xilası məqsədi ilə Ermənistanın indiki hökumətini devirmək üçün səyləri birləşdirmək barədə razılıq əldə olunduğu deyilir.